İlham Əliyevin Tovuzda Asan Xidmət Mərkəzində kreslo ilə bağlı iradını əslində bu mənada məmurlara növbəti açıq xəbərdarlıq kimi qiymətləndirmək olar. Sadəlik və səmimiyyət, vətəndaşı təmənnasız xidmət, xalqın içərisində olmaq, onu duymaq, həssas yanaşma, diqqət və qayğı. Bu isə o deməkdir ki, bütün məmurlar da sadə olmalı, təkəbbürdən uzaq durmalıdırlar. Xüsusi bir kreslo qoymuşsunuz. Adi stuldan yoxdur. Yəni götür. Elə şeylərə yol vermək olmaz. Gəl. Öl, paxt. Paxt elə.